Koronavirusdan ölənlərin yaş aralığı müəyyən edilir. Haber Globalın məlumatına görə, Çinin Xəstəlikləri Nəzarət və Müdafiə Mərkəzi koronavirusdan ölənlərin yaş statistikasını hazırlayıb. 80 yaş üstü insanlar 14.8%, 70-79 yaş 8%, 60-69 yaş 3.6%, 50-59 yaş 1.3%, 40-49 yaş 0.4%, 30-39 yaş 0.2%, 20-29 yaş 0.2%, 10-19 yaş 0.2%, 0-9 yaş 0 ölüm. Xəstəliklə bağlı kişilərdə ölüm nisbəti 2.8%, qadınlarda isə 1.7% təşkil edib. Qeyd edək ki, koronavirusdan ölənlərin sayı 2801-ə, bu virusa yoluxanların sayı isə 82164-ə çatıb. Ümumilikdə 32897 nəfər bu xəstəlikdən sağalıb.